Məsələləri müzakirə edəcəyi studiyamızın qonağı siyasi şərhçi Murad Sadəddinovla. Hoş gəlmisiniz Murad bəy. Salam Mələk. Murad bəy, az öncə biz vurguladıq Dmitri Peskovun açıqlaması var ki, hər şey bundan sonra qərbdən asılı olacaq. Qərbin davranışlarından asılı olacaq. Belə ki, start layihəsində iştirakının dayandırılması ilə bağlı Peskov xüsusi bir mötərizə açaraq vurğulayıb ki, biz çıxmamışıq sazişdən, sadəcə fəaliyyətimizi dayandırmışıq və ardından da hər şeyin qərbdən asılı olacağını deyib bundan sonra. Əslində bir növ ekspertlər vurğulayıblar ki, bu sazişdən çıxmaq çox şey dəyişməyəcək, hadisələr gedişindəki kimi qalacaq. Amma iki gündən sonra bir ili tamam olur müharibənin. Bu fonda Baxmut ətrafında şiddətlər artır döyüşlərdə və siyasi olaraq artıq istiqamətlər də getdikcə daha çox şaxələnir bir ilin tamamında. Siz bu bir ilin tamamı üçün edilən həmlələri, istər Vladimir Putinin çıxışını, istər bu çıxış ərəfəsində, bir illik ərəfəsində, Joe Bidenin səfərini ümumilikdə gedişata təsiri baxımından necə dəyərləndirirsiniz? Bununla başlayaq, daha sonra əlavə suallarım da olacaq. Sizin sualınız onsuz da çox belə geniş oldu, ona görə ona çox şahəli oldu, ona mən çalışacağım, hər tərəfə cavab verim. Deməli, strateji hücum silahların məhdudlaşdırılması ilə bağlı müqavilədən Rusiya öz tərəfini belə deyə, məhdudlaşdırılması ilə bağlı mən istəyirdim biraz geniş açıqlama verim tamaşaçılar üçün aydın olsun. Bu sazişin artıq üçüncü sazişdən söhbət gedir. İlk saziş Qarbaçov dövrü imzalanmışdı, ikinci saziş Yeltsin dövrü, üçüncüsü isə bu Obama ilə Medvedev ilə imzaladığı sazişidir. Bu sazişə əsasən Amerika və Rusiya öz nüvə silahlarını və o başlıqları və onları daşıyanların sayını 1550 ilə məhdudlaşdırılmalı idi. Yəni, ondan əvvəl 2200 idisə, 1550 ilə məhdudlaşdırıldı. Yəni, burada dayandırılmasının o qədər də təsiri yoxdur. İstər hər tərəfdə 2200 olsun və yaxud 1500 olsun, onun ümumi Rusiya ilə Amerika arasında olan münasibətlərə o qədər də təsir eləmir və Ukrayna cəhbəsinə də belə bir təsiri yoxdur. Amma orada bir-iki məqamlar var ki, onlar vacib amillərdir. Birinci amil ondan ibarətdir ki, o sazişdə fəaliyyəti məhdudlaşdırmaqla iki tərəfli qarşılıqlı inspeksiyaların fəaliyyəti dayandırılır. Bu isə strateji silahların vaxtı-vaxtında hər tərəfdən monitorik aparılması qarşısı alınır. Bu da təhlükəsizliyin təmin olunmasına mənfi təsir göstərir. Amma bugünləri Ukrayna-Rusiya münaqişəsində söhbət hərdən bir görürük ki, nüvə silahlardan da gedir. Bu, taktiki nüvə silahlarıdır. Tamaşaçılar diqqətli çatdırmaq lazımdır ki, taktiki nüvə silahlar həmən o sazişin məhdudiyyətlərinə daxil deyil. Yəni, bu sazişdə fəaliyyəti dayandırılmasının o qədər də belə bir təsir edici mən də görməm vəziyyətə yanaşmada. Bu bir. İkinci məsələ Ukrayna-Rusiya ilə bağlı vəziyyət, Baxmut ətrafında vəziyyət. Mən hər zaman demişəm ki, Baxmut Ukrayna-Rusiya cəhbəsində elə bir strateji əhəmiyyətli obyekt deyil hərbi baxımdan. Amma təbliğat baxımından, bəli, məsəl üçün, onun alınması Rusiya üçün hansısa daxili auditoriyada təbliğat elementi kimi istifadə olunması faktoru var. Ukrayna tərəfi də, görürsünüzsə, hətta qərbin nümayəndələri də onlara bildiriblər ki, əgər ehtiyac yoxdur Baxmutu o qədər müdafiə eləməyə, əskərləri geri çəkmək lazımdır. Amma Zelenski bəyanatlarında bildirir ki, yox, biz Baxmutdan çıxmayacaq. Bu faktor da var və Baxmutun bugünləri alınıb-alınmaması, mən hesab eləmirəm ki, Rusiya-Ukrayna cəhbəsində ciddi təsir edici bir faktor olacaq. Ona görə ki, əsas faktor burada Rusiyanın bəyan elədiyi böyük hücum məsələsidir. O hücum artıq başlayıb, amma o necə bəyan olunmuşsa böyük bir təsir edici hücumu biz görmürük. Amma ən əsası... Amma əsasən mart üçün hesablanmış bir... Mart üçün isə bu alınmayacaq. Ona görə ki, mart, aprel ayları Ukraynada havaların istilənməsi ilə bağlı, oranı bilirsiniz ki, torpaqları gilli torpaqdır. Deməli, şaxta kəsiləndən sonra o gilli torpaqda texnika, xüsusi olaraq tanklar fəaliyyət göstərə bilmirlər. Və bu baxımdan o dövrlər həmişə ağır texnikanın fəaliyyəti məhdudlaşdırılıb və
ağır texnika olmadan hücuma keçmək mümkündür. Amma əsas faktor ki, mən burada görürəm, vacib faktor kimi, Ukraynanın əks hücumunu. Ona görə ki, biz görürük, artıq Amerika Birləşmiş Ştatlarının yüksək rütbəli hərbiçiləri Ukraynanın tezliklə əks hücuma keçməyə çağırırlar. Yəni, onlar artıq arxayındır Ukraynanın silahlı qüvvələrinə və mən hesab edirəm ki, bax, bu hücum çox ciddi cəhbədəki vəziyyətə təsir edəcək, cəhbədəki vəziyyət isə ümumi siyasi vəziyyətə təsir edəcək. Ümumiyyətlə götürsək, ötən gün Putinin çıxışını bir çox, məsələn, Britaniya kəşfiyyatı bunu yeni hərbi planın açıqlanması, yeni hücum planı kimi dəyərləndirirsə, digərləri isə bunu strateji plansızlıq kimi qələmə verirlər. Əslində, Putinin çıxışını necə dəyərləndirmək olar? Yəni, Rusiyanın silahlı qüvvələrinin mövcud durumu baxımından ki, o hal-hazırda mövcud durum necədir? Çünki ondan öncə də Sarmat qitələrarası ballistik raketin də sınağını keçirdi və qeyd olunur ki, bu əslində uğursuz bir sınaq olub. Bütün bunları nəzərə alsaq, hal-hazırda Rusiyanın mövqeyini necə dəyərləndirmək olar? Dünənki Rusiya prezidentinin çıxışı ilə bağlı mən sizin sadaladığınız ikinci versiyaya üstünlük verirəm. Mən hesab eləmirəm ki, o çıxışda Rusiya ordusunun hansısa bir və Rusiyanın Ukraynada hansısa bir strateji məqsədlərinin Putin göstərə bildi. Hətta orada müharibə ilə bağlı, müharibənin gedişatı ilə bağlı biz hər hansı bir ciddi bəyanatdan ciddi fikirlər eşitmədik. Daha sərt gözləyirik. Bəli, ümumi bir danışıq idi. Müharibənin nə vaxt davam eləyəcəyi, nə vaxt bitəcəyi, hansı nəticələrlə bitəcəyi biz konkret heç bir cavab eşitmədik. Sadəcə olaraq Rusiya tərəfi il boyu bildirdiyi bir fikir var. Biz öz strateji məqsədlərimizə çatacaq. Amma o məqsədlər nədən ibarətdir? İl boyu biz gördük ki, müxtəlif fikirlər söylənilirdir. Hesab edirəm ki, bu formada da deyilməsi onu göstərir ki, Rusiyanın siyasi rəhbərliyi də artıq başa düşür ki, əvvəlki məqsədləri həyata keçirmək bugünkü vəziyyətdə, yəni Ukraynanın artıq qərb tərəfindən bu qədər ciddi şəkildə dəstəklənməsi, Bidenın biz Ukrayna səfərin o ciddi əlbəttə ki, siyasi dəstəkidir, hərbi tərəfi demirəm, amma Polşada onun çıxışını diqqətlə izləsək, görəsiniz ki, orada bir-iki vacib məqam bildirdi ki, Rusiya tərəfi gözləmirdi ki, biz birləşib, yəni Avropada olan NATO ölkələri ilə bir yerdə birləşib Ukrayna bu qədər dəstək verəcək, amma biz öz birliyimizi göstərdik və bu birlik davam eləyəcək və biz yorulmayacağıq. Bir faktor da deyir ki, Rusiya tərəfi bizdən Ukraynaya dəstəkdə yorulmağı gözləyir. Biz deyir, yorulmayacağıq və Ukrayna qələbə çalana qədər əlimizdən gələn bütün imkanları eləyəcək. Söhbət imkanlardan gedirsə, Ukraynaya dəstək verən koalisiya 50-yə yaxın dövlət daxildir və o 50-yə yaxın dövlət dünyanın ümumi məhsulunun 70%-ni istehsal eləyən dövlətlərdir. Müqayisə üçün deyək ki, Rusiya, üstəgəl İran, Şimali Koreya yanında gətirsə, bu ancaq 1,5% ümumi məhsul eləyir. Yəni, o gücün fərqini özümüz də görürük. Bu baxımdan, əlbəttə ki, Rusiya rəhbəri də başa düşür ki, bu dəstək davam eləsə, Rusiya üçün hərbi cəhətdən Ukraynada çox çətin olacaq. Dünən burada Vladimir Putinin çıxışı bizim efirimiz ərzində olduğu üçün elə isti-isti müzakirə edərkən, orada bir açıqlamasını bizim studiyamızın qonağı belə şərh etdi ki, əslində Rusiya müharibəni dayandırmaq istədiyini bu konfransda açıqladı Vladimir Putin vasitəsilə. Çünki Vladimir Putinin bir açıqlaması vardı ki, Rusiya əslində Qərbin başlattığı müharibəni dayandırmaq üçün müharibəyə başladı və bu müharibəni dayandırmaq üçün də əlindən gələni edəcək. Bəs siz necə düşünürsünüz? Bu əslində Rusiyanın müharibəni dayandırmaq istəyini elan etməsi kimi başa düşülə bilərmi? Razısınızmı bu fikirlə? Ümumi çıxışı izləyəndə biz görürük ki, o çıxışın böyük bir hissəsi sosial problemlərlə bağlı idi və bu onun göstəricisidir ki, Rusiya rəhbəri çalışır ölkə daxilində. Ola bilsin ki, biz bunu görmürük, onlar hiss eləyirlər, artıq bu müharibənin gedişatı ilə bağlı narazıçılıqlar var, onun qarşısını almaq üçün
deməli çıxışın böyük hissəsi bu istiqamətlərdə idi. Biz gördük ki, müxtəlif sahələrə yardımlarla bağlı, investisiyalarla bağlı və s. fikirlər söylənilirdi. Amma bunu həyata keçirmək bugünkü Rusiyanın iqtisadi vəziyyətində sanksiya altında olarkən, müharibə apararkən eləmək mümkündür ya yox? Bu aydın məsələdir ki, mümkün olmayacaq. Hərbi cəhətdənsə mən yenə də deyirəm, mən düşünürəm ki, mənim yanaşma bundandır ki, çox yumşaq çıxış idi və o üstü örtülü həmən o işarə idi ki, biz də hazırıq bu müharibədən hansısa bir yolla, əlbəttə ki, Rusiya rəhbəri çalışır üzü sulu çıxmağa. Ona görə ki, bir mənalı olaraq bu gündə silahlı qüvvələrin orada çıxatsa, Rusiya daxilində problemlər yaranacaq. Cavab vermək lazım olacaq ki, bu qədər itki, bu qədər ölkənin sanksiyaya məruz qalması nəyə lazım idi, bu qərar nəyə müharibə ilə bağlı nəyə verilirdi və bunun cavabını kim çəkəcək? Bu baxımdan Rusiya tərəfi də çalışır hansısa bir dividendlərlə, müəyyən bir dividendlərlə ki, əhalisinə izah eləyə bilsin, çıxsın. Amma müharibənin udmağına olar inanmırlar, bu aydın məsələdir. Və sizə deyim ki, artıq Çinin vasitəçiliyi hiss olunmağa başlayıb. Bilirsiniz ki, Münxin konferansında da mən bu məsələyə toxunmaq istəyirəm. Münxin konferansında da Avropanın böyük dövlətlərin liderləri çox ciddi şəkildə təhdidlər Rusiyaya qarşı bildirdilər. Bu vaxta qədər bu ritorika yox idi. Bu dərəcədə Ukraynaya dəstək yox idi. Və bunun qarşılığında Çinin orada keçmiş xarici işlər naziridir. İndi onların mərkəzi komitəsində xarici siyasətə cavab verən şəxsdir. Onun Blinkenlə görüşü olub və ondan sonra o Moskvaya səfər edib. Hətta onlar sızdırıblar ki, onların da bir sülh planları var bununla bağlı. Çinin, bəli. Danışıqlar indi Moskvada gedir. Ola bilsin ki, bu danışıqlar çərçivəsində də hansısa bir bu müharibənin dayandırılması ilə bağlı. Ona görə ki, bu templərlə ki, indi artıq Rusiyada öz resurslarını qoyub, Qərb də bu qədər yardım eləyir, bu müharibə uzun dövr, yəni bu ilin axırına qədər davam eləyə bilməz. Bu müharibə bu il ərzində bitməlidir. Bu baxımdan, bu bitmənin yolları məsələsi üçün indi ortalıqda müxtəlif vasitəçiləri biz görəcək ortalıqda... Yəni, açar nöqtə Çin olacaq deyirsiniz. İnanmıram, amma cəhddir, növbəti cəhddir. Açar nöqtəsi mən hesab edirəm ki, Ukraynadır. Ukraynanın şərtləri, büyünləri ondan ibarətdir ki, Rusiyanın silahlı qüvvələri bütün bizim ərazimizdən, onun bilən Kırımdan çıxmalıdır və bu mövqeyini bütün dövlət, böyük dövlətlər liderləri dəstəkləyir. O cümlədən Rusiya hər zaman Çini özünə dəstək olan bir qüvvə kimi sayırdı. Çinin nümayəndəsi də Münxində bildirdi ki, biz Ukraynanın ərazi bütövlüyü və suverenliyini tanıyırıq. Murad bəy, bir məqamı qeyd elədiniz ki, yəni Ukraynaya dəstək güclüdür və Ukrayna da öz bəyanatını verdi ki, bu ilin sonuna kimi bu il qələbə il olacaq. Eyni şəkildə Rusiyanın da əgər mövqelərini nəzərə alsaq, Rusiya Xarici İşlər Nazirliyindən bir açıqlama gəldi. Putinin çıxışlarından sonra, yəqin ki, dəyərləndirmələrdən sonra ki, artıq biz Amerikanın, Fransanın, İngiltərənin birləşdiyini görürük və buna qarşı da Moskva cavabsız qalmayacaq və Moskva özünü hər bir yolla müdafiə etməyə çalışacaq. Burada nüvə silahlarının tətbiqini də xüsusi olaraq vurğulayıb. Yəni, nüvə silahlarının tətbiqi gözlənilərdimi? Bilirsiniz, nüvə silahı deyəndə... Rusiya hansı yollara əl ata bilər ki, düzdür, uduzacaq, ancaq bunu bir qədər pərdələmək üçün hansı yollara əl ata bilər? Mən hesab eləmirəm ki, Rusiya nüvə silahından istifadə eləyəcək. Ona görə ki, nüvə silahının istifadəsi Rusiya üçün son olacaq, istər siyasi baxımdan, istərsə də fiziki baxımdan. Əgər biz nüvə silahından danışırıqsa, bunu iki hissəyə bölmək lazım. Taktiki və strateji. Taktiki nüvə silahını bunlar Ukrayna ərazisində istifadə eləsələr, onun elə bir cəhbədə ciddi təsir cəhbəyə, vəziyyətə təsir eləmə imkanı olmayacaq. Amma onun əvəzində artıq Qərb öz fikirlərini bildirib bu ilə bağlı Rusiyaya. Ki, Rusiyanın istər Qaradənizdə olan donanması, istər Ukrayna ərazisində olan bütün silahlı qüvvələri Qərbin NATO-nun əlində olan qeyri-nüvvə silahları vasitəsini iki gün ərzində məhv olunacaq. O ki, qaldı strateji nüvvə silahlarına. Strateji nüvvə silahları elə bir şeydir ki, onunla hər hansı bir dövləti udmaq mümkün olan bir şeydir. Yəni, bu iki tərəfli zərbə gətirən bir şeydir. Rusiya tərəfi bunu Amerikaya, Qərbə istifadə eləsə, əks tərəfdən onlar da öz nüvvə başlıqlarının raketləri ilə Rusiyanı məhv eləyəcəklər. Burada odan tərəf olmur. Sizcə elə əslində nüvvə silahına son variant kimi baxmağın özü belə məğlubiyyət deyilmi? Tamamilə doğrudur. Amma biz görürük ki, Rusiyanın ümumiyyətlə ritorikasında hər zaman
belə bir şantaj deyərdim, qorxutma metodlarına istifadə olunur. Bundan əvvəllər də istifadə olunurdu. Və nüvə silahı maraqlı faktor da olar ki, nə üçün? Ona görə ki, qərbdə, qərar dövlətdə liderləri qərar qabul edərkən, ictimai fikir çox ciddi faktordur o qərarlara təsir edən. Bəs o ictimai fikri yayındırmaq üçün, əhalini qorxutmaq üçün, müharibənin əleyhinə çıxan siyasətçilərə dəstək eləmək üçün, məsələn, Trump və s. və nüvə silahının məsələsini ortalığa atmaqla, bu ritorikanı işlətməklə, beynəlxalq medianın gündəliyinə salmaqla, hansısa öz məqsədlərinə, yəni de, paralel olaraq o danışıqlara gedirlər. Ona da müsbət təsir eləyir onların aləmində. Təşəkkürlər Murad bəy. Xatırladaq ki, studiyamız... Sağ olun, aydın cavab verdiniz. Sağ olun.